Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayi vel murselin. Ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şirah li sadri ve yessir li emri. Vahlul ugdeten min lisani yefkahu kavli. Allahümme allimna ma yenfe'una. Venfe'na bima allemtena ve zidna ilmen. Ve aslih lana şe'nena kulleh. وَلَا تَكِلْنَا اِلَى اَنْفُسِنَا طَرْفَةَ عَيْنٍ. Aziz, mühterem kardeşler, alemlerin Rabbi olan Allah'a sonsuz hamd senalar olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine, ehli beytine ve kıyamet gününe dek onlara güzel şekilde tabi olanlara Allah'ın salavatı, salamı, hayır duası, bereketi olsun. Aziz kardeşler, bugün Allah Teala'nın müvaffakiyeti, onun yardımı ve köməklici ilə çox əzəmətli bir namaz haqqında danışacağıq. Bu namaz Allah Resulü Muhammed sallallahu aleyhi ve sellemin tövsiyəsidir. Bu namazı həqiqətən də Allah subhanehu ve teala sevir. Allah teala fərzlərdən sonra bizlərə bu namazı qılıb, əda edib, yerinə yetirməyi tövsiyə edərək buyurur. Bu namaz vitir namazıdır. Əziz qardaşlarım, vitir sözü lüğətdə tək sayda olan ədədlərə deyilir. 1 kimi, 3 kimi, 5 kimi, 7, 9 tək sayda olan ədədlərə deyilir. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, İnnallaha vitrun yuhibbul vitra. Həqiqətən də Allah Teala təkdir. Tək olanı sevir. İnnallaha vitrun. Həqiqətən də Allah Teala təkdir. Yəni Allahla yanaşı ibadətə haqqı çatan başqa bir ilah yoxdur. Allahla yanaşı heç kəsə ibadət, dua etmək olmaz. Allah Teala yeganə haqq məbud ilahdır. Yuhibbul vitra. Allah Teala tək olanı sevir. Uca Allahın tək olan şeyləri sevməsi onun həm yaratdıqlarında təzahür edir, görünür, həm də şəriətində təzahür edib, görünür. Baxsaq ibadətlərdə, əksər ibadətlər tək sayda olan ədədlərlədir. Məsələn, vitr namazı 3 rükət, 5 rükət, 7 rükət, 9 rükət, 11 rükət tək sayda olan ədədlər. Məsələn, məğrib namazı 3 rükət. Məsələn, gecə namazları tək sayda olan ədədlər. Məsələn, Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem buyurur, Mən istəcmara fəlyutir. Şeytanı daşlayan şəxs tək sayda daşlar atsın. Allah Teala öz təşriə etdiyi, şəriət buyurduğu ibadətlərdə tək olanı sevir. Allah Teala bütün bu ibadətləri vitir kimi, məğrib kimi, həmçinin şeytanı daşlamaq kimi tək sayda olan ədədləri, ibadətləri sevir. Eləcə də yaratdıqlarında baxırsan ki, Allahın yaratmış olduğu ən əzəmətli varlıq arş təkdir, bir dənədir. Arş Allahın yaratmış olduğu ən əzəmətli varlıqdır, sayı bir dənədir. 7 təbəqə səma uca Allahın yaratmış olduğu ən əzəmətli varlıqlardandır. 7 təbəqədir. Tək sayda ədəddir. Eləcə də 7 təbəqə yer. 7 də vitrun. Yəni tək sayda olan ədəddir. Kürsi hansı ki səmaları və yerləri əhatə eləyir. Tək sayda olan ədəddir. Allah Teala həm şəriətində həm də yaratdıqlarında təki sevir. Vitr namazının şəriətdəki mənası isə salatun tuqamu beynə salatil işai vəl fəcri. Vitr namazı işa namazı ilə sübh namazı arasında qılınan nafilə namazdır. Ona görə vitr namazı adlanıb ki, çünki rükətlərinin sayı tək-təkdir. 1, 3, 5, 7, 9 və 11. Vitr namazının əhəmiyyəti. Əziz qardaşlarım, vitr namazı insanı Allah Subhanahu ve Taala'ya yaxınlaşdıran ən əzəmətli ibadətlərdən biridir.
Peygamber sallallahu aleyhi ve sellem vitir namazını hem öz yaşadığı yerde olan zaman kılardı, hem de seferde olan zaman kılıp eda ederdi. Hem mukim için, hem misafir için vitir namazını terk etmemiş, kılarmış. Eləcə də öz feili ilə, öz kılması ilə cemaatı teşvik edib bu namaza həvəsləndirmişdir. Vitir namazının hökmü. Alimler vitir namazının hökmü məsələsində ixtilaf ediblər. Bir qrup alimler demişler ki, vitir namazı vacibdir. Başta İmam Ebu Hanife rahimahullah demiş ki, vitir namazı vacibdir. İmam Ebu Hanife'ye göre vacib sözü, yani fərzdən aşağı, sünnetten yuxarı. Fərzdən aşağı, sünnetten yuxarı adlandırmış vacib. Lakin alimlerin, cumhurunun, ekseriyetinin görüşü vitir namazı təkid olunmuş sünnedir. Təkid olunmuş sünnedir. Bu haqda dəlillərdən məsələn Talha ibn Ubeydullah'dan rivayet olunan hədisdə Allah ondan razı olsun deyir ki, bir nəfər bədəvi gəlib Allah Resulü Muhammed sallallahu aleyhi ve sellemden gündelik fərz olan namazlar haqqında soruşdu. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem dedi ki, gündelik fərz olan namazlar 5 vaxt namazdır. Fəzir, zöhür, asr, məğrib ve işa namazları. Kişi sual verir. Bunlardan əlavə mənim üzərimə fərz namaz var mı? Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem deyir, xeyr, illə ən tətbavva şeyən. Yalnız nafilə namazlar qıla bilərsən. Bu hədistə də Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem fərz namazları saydı, onların arasında vitir namazını qeyd etmədi. İmam Nesai'nin ve diğer alimlerimizin, Allah Teala onlara rahmet etsin, Ubade ibn Samit'te rivayet olunan hadiste eşidirler ki Allah Resulü sallallahu aleyhi ve sellem deyir: "Hamsu salavatin katabahunna Allahu alel ibade." 5 vakit namazı Allah Teala bendelerine farz vacib etmiştir. "Femen caa bihinne lem yudayyi' minhunne şey'en istihfafan bihaqqihinne kana lehu 'indallahi 'ahdun" en yedhulehu el cennete. Kim bu 5 vakit namazı zayi etmeden tam şekilde kılıp Allah Subhanahu ve Teala'nın huzuruna çıkarsa Allah Teala'ya haktır ki o şahsi cennete koysun. Ve men lem ye'ti bihinne şey'en feleyse lehu ahdun indallahi. Kim bu 5 vakit namazı kılmadan Allah'ın huzuruna gelirse Allah Teala yanında onun için hiçbir öhdəlik yoktur. İnşa'a azzebehu ve inşa'a edhalehu cennet. İstese ona azab verir, istese ise onu cennete dahil eder. Üçüncü delil Ali ibn Abi Talib radiyallahu anhudan rivayet olunan hadis deyir ki, el vitru leysa bihatmin ke heyetil mektubeti. Vitir namazı diğer fərz 5 vaxt namazlar kimi vacib değil. وَلَكِنَّهُ سُنَّتٌ سَنَّهَا sallallahu aleyhi ve sellem. Lakin o sünnet namazdır. Allah Resulü sallallahu aleyhi ve sellem onu kılmıştır. Bütün bu deliller gösterir ki, vitir namazı təkid olunmuş sünnedir. Necə ki, Ali ibn Abi Talib radiyallahu anhu'da rivayet olunan hadiste Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem deyir, ya ehlel Kur'an avtiru. Ey Kur'an ehli, vitir namazın kılın. Fe innallaha azza ve celle vitrun yuhibbu el vitra. Hakikaten de Allah Teala tektir ve tek olanı sevir. Aziz kardeşlerim, vitir namazının ehemmiyeti hakkında hemsinin İmam Ahmed İbn Hanbel rahimehullah deyir ki, "Men terakel vitra fehuve raculun su'un." Kim vitir namazını kılmazsa o pis insandır. "La yenbagi en tukbere lehu şehadetun." İhtiyaç yoktur ki onun şahitliği kabul olunsun. İmam Ahmed İbn Hanbel rahimehullah vitir namazını kılmayan şahsın şahitliğini kabul etmezmiş. Değerli kardeşlerim, vitir namazının fazileti hakkında Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem deyir ki, "İnna Allah kad emeddekum bi salatin ve hiyel vitru."
Allah Teala sizler için ferz namazlardan elave namaz koymuştur. O namaz vitir namazıdır. Cealehullahu lekum fîmâ beyne salâtil işâ ile en yatlu'al fecru. Allah Teala bu namazı sizin için işa namazı ile dan yeri söçlene kadar, süb namazına kadar koymuştur. Bu hadisi İmam Tirmizi rivayet etmiş. Şeyh Albani rahimahullah hadisi sahihleştirmiştir. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem vitir namazının hakkında deyir ki Abu Hureyre radıyallahu anhu deyir, Halilim, çok sevdiğim Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem bana üç şeyi tövsiye etti. Ben ölene canımı tercih etmedim. Her ay üç gün oruç tutmak, duha namazını kılmak, bir de yatmamıştan kabak vitir namazını kılmak. Değerli kardeşler, bütün bu rivayetler onu gösterir ki vitir namazını kılmak ne kadar ehemmiyetlidir, ne kadar tekidle buyurulmuştur. Hemsini rivayet olunur ki Allah Resulü sallallahu aleyhi ve sellem deyir, salatul leyli methne methne, gece namazı iki rükat iki rükattir. Fe izâ haşye ehadukumus subha salle rak'aten vahideten tutiru lehu mâ gad salle. Sizden birini süb namazının gireceğinden korkarsa bir rükat bile olmuş olsa vitir namazını kılsın. Yani o en az vakta bile, hansı ki ora gece namazı artık sıkıştırmak mümkün değil, ama vitir namazını kılıp yerine yetirsin. Aziz kardeşlerim, vitir namazının vakti. Alimler ittifak edip yektirreye gelmişler ki vitir namazının vakti işa namazını kıldıktan sonra dahil olur ve düz süb namazının azanına kadar devam edir. Elece de alimler ihtilaf etmişler ki vitir namazını gecenin ilk üçte birinde de kılmak olar, ortasında da kılmak olar, ahir üçte birinde de kılmak olar. Ama en efsel vakti gecenin ahir üçte biridir. Cabir ibn Abdullah'tan rivayet olunan hadisi Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki men khafe en la yaquma min ahiril leyl felyutir evvelehu. Sizden kim gecenin ahirinde uyanabilmeyeceğinden korkursa onda vitir namazını kılsın sonra yatsın. Ve men tama'a en yaquma ahirehu felyutir ahiral leyl. Kim de gece namazına durmaya ümit edirse, niyet edipse o zaman saklasın, gecenin ahirinde kılsın. Fe inne salatu ahiril leyli meşhudetun ve zâlike afdalun. Hakikaten de gecenin ahirinde kılınan namaz müşahide olunur, izlenir. Bu da en efsel vaktidir. Aziz kardeşlerim, demek biz öğrendik ki vitir namazını hem misafir kılır hem de evinde mukim olan şahs. Allah Resulü sallallahu aleyhi ve sellem bu namazı hem öz yaşadığı yerde kılıp hem de seferde olan zaman kılıp. Seferde daima kılmasına delillerden Mekke fetholunan günü. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem Mekke fetholunan o gün, o ezemetli günde çekilir qırağa, dəst namaz alır, 8 rükət duha namazını kılır. 8 rükət duha namazını kılır. Aziz kardeşlerim, demek vitir namazını kılmağın en efsel vakti gecenin ahir üçte biri. Lakin insan kılıp da yatabilir, gecenin ortasında da kılabilir, gecenin sonunda da kılabilir. Buyurur ki müellif, vitir namazını kaza etmeyin hükmü. Aziz kardeşlerim, vitir namazı o nafile namazlardandır ki kazası kılınır. Süb namazının iki rükat sünneti kimi vitir namazının da kazası vardır. Yani vakti çıkıldıktan sonra bile vitir namazı kılınır. Vitir namazının kazasının kılınma şekli özünden farklıdır. Vitir namazı özü sesli kılınan, tek rükatla kılınan namazdır. Ama kazası sessiz kılınır ve cüt rükatla kılınır. Eğer insanın adeti vitir namazın bir rükat kılmak ise kazasını iki rükat kılar. Eğer adeti 3 rükətdirsə, qazasını 4 rükət, 2 rükət, 2 rükət qılır səssiz qaydada. Vitir namazının qazasının qılınma vaxtı duha vaxtıdır. Yəni günəş yüksələndən 15 dəqiqə sonradan insan başlayıb vitir namazının qazasını qıla bilər ta zöhrə, demək
20-25 diye kalmışa kadar. Bu hafta Ayşe radıyallahu anha'dan rivayet olan hadiste diyor ki enne Resulullah sallallahu aleyhi ve sellem kana iza galabahu nawmun aw waj'un an qiyamil leyl salla min en-nahari 12 rak'atan. Allah Resulü sallallahu aleyhi ve selleme yuxu qalib gəlməsinə görə və yaxud da ağrıya görə gecə namazına dura bilməyəndə gündüz 12 rükət qılardı. İmam Əhməd rahiməhullahın oğlu Abdullah atası İmam Əhməddən soruşur. Deyir ki, Səəltu əbi əmmən nəsiyəl vitra həttə əsbəhə yəcibu aleyhil qada. Mən atamdan vitir namazını unudub qılmayan şəxs haqqında soruşdum. Hətta artıq sabah açılmışdı. İmam Əhməd deyir ki, inda da ləm yadurruhu. O, onu qaza etsə, ona heç bir zərər, ziyan yoxdur. Və beləcə, dəyərli qardaşların vitir namazının da qazasının qılınması vardır. Ondan sonra, vitir namazını cəmaatla qılmağın hökmü. Əziz qardaşlarım, vitir namazını Ramazanda cəmaatla qılmaq məşrudur. Yəni, şəriətimizdəndir. Bunun əməl olması sünnə ilə, sahabələrin əməli ilə sabitdir. Belə ki, sahabələr təravih namazını qılmışlar, sonra vitir namazını cəmaat ilə birlikdə qılmışlar. Həmçinin Allah Rəsulü Muhammed sallallahu aleyhi və səlləm bəzi rəvayətlərdə 2, bəzi rəvayətlərdə 3 gecə demək, vitir namazını təravih ilə birlikdə, cəmaatla birlikdə qılmışdır. Amma Ramazandan qeyri aylarda vitir namazını cemaatla kılmak hakkında delil yoktur. Cemaatla kılmak hakkında delil yoktur. Lakin insan bazen ailesi ile bazen kılabilir. Bazen kılabilir. Vitir namazının rükətlərinin sayı. Aziz kardeşlerim, Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, vitir namazı isteyen onu 7 rükət, isteyen 5, isteyen 3, isteyen 1 rükət kılsın. Vitir namazı her bir Müslümanın üzerinde haktır. Onu isteyen 7, isteyen 5, isteyen 3, isteyen 1 rükət kılsın. Bu da onu gösterir ki, alimler ittifak ediblər ki, vitir namazının en az rükətlərinin sayı 1'dir. Bir rükət insan vitir namazı kılsa artık vitiri kılmış sayılır. Ve bir rükət vitir kılmak da məşruh değil. Bəzi insanlar rəzənləyir ki, vitiri bir rükət kılmak məşruhdur. Xeyr, bir rükət kılmak icazəlidir. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellemin sünnəsidir. Bu da malikilerin, şafiilerin ve hənbəlilerin üstün gördüğü görüşdür. İnsan bir rüşət vitir namazını qıla bilər. Bunda heç bir məkruh sünnəyə müxaliflik yoxdur. Allah Resulü sallallahu aleyhi ve sellemin həm az əvvəl oxuduğumuz hədisi buna dəlildir. İsteyen 7, isteyen 5, isteyen 3, isteyen 1 rükət kılsın. Həm də bu oxuduğumuz hədis gecə namazı 2 rükət, 2 rükətdir. Sizdən kim sübh namazının vaxtının daxil olacağından qorxarsa, 1 rükət də olsa vitir namazını kılsın. Vitir namazının rükətlərinin ən çox olmasında isə alimlər ixtiraf ediblər. Bəzi alimlərə görə vitir namazının ən çox rükətlərinin sayı 11, bəzi alimlərə isə görə bu 13'tür. Lakin en üstün olan vitir namazının rükətlərinin sayı 11'dir. Əziz, mühtərəm, qiymətli qardaşlar. Bir xüsusu da qeyd edim. İmam Əhməd ibn Həmbəl Allah Resulü Muhammed sallallahu aleyhi ve sellemin sahabələrinin 4-dündən dəlil gətirir ki, Abdullah ibn Abbas, müminlərin arası Aişə, Abdullah ibn Ömər, Zeyd ibn Xalid və Muaviyə ibn Əbu Sufyan, Allah ondan vatasından razı olsun, vitir namazını bir rükət qılıblar. Vitir namazını qılmağın qaydası. Əziz qardaşlarım, vitir namazı azansız və iqaməsiz qılınan namazdır. Səsli qaydada qılınır. Yəni, özün eşidəcək qədər səsli qaydada qılınır. İnsan əgər vitir namazın bir rükət qılırsa, demək, qiyam edir, sonra rüku, rükudan qalxır, iki dəfə səcdə eləyir, oturur, ət-təhiyyətu duasını oxuyur, Allahümme salli, Allahümme bərik, digər duaları oxuyur, sağa və sola salam verir. Bir rükət bu şəkildə qılınır. Üç rükət qılacaqsa, üç rükət qılınma vitir namazının iki forması vardır. Birinci forması, insan iki rükət qılır, eyni ilə sübh namazını, məğrib namazını, iki rükət sünnətləri kimi, sonra salam verir. Sonra istəsə arada fasilə buraxır və o fasilədən sonra bir rükət
vitir namazın qılır. Bu birinci qılınış forması. İkinci qılınış forması isə 3 rükət vitir namazın. Demək, ikinci rükəti qılandan sonra oturmur, qalxır 3-ə, 3-cü rükəti qılır və ən axırda demək, təhiyyət eləyir, sağa və sola salam verir. Hamısı elhamdülillah məşrudur. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem vitir namazını qılan zaman ən çox rəvayət olunur ki, birinci rükətdə Səbbih ismə rabbikəl ə'lə surəsini oxuyan, ikinci rükətdə Kafirun surəsini oxuyan, üçüncü rükətdə isə İxlas surəsini oxuyardı. Bəzən üçüncü rükətə əlavə, İxlas surəsindən əlavə, Fələq və Nəs surələrini də əlavə edərdi. Buyurur ki, müəllif, Allah Rasulü Muhammed sallallahu aleyhi və səlləmdən vitir namazını məğrib namazı kimi qılmaq sabit olmamışdır. Bəzi insanlar görürsən ki, vitir namazını məğrib namazına oxşadıb qılırlar. Yəni, ikinci rükətdə ət-təhiyyatı otururlar və salam verib bitirmək əvəzində qalxırlar üçüncü rükətə. Dəyərli qardaşlar, Peyğəmbər sallallahu aleyhi və səlləmlə məğrib namazı kimi vitir namazı qılınış şəkli gəlməmişdir. Yəni, İki təşəhhüddü vitir namazı gəlməmişdir. Sonra müəllif buyurur ki, demək, vitir namazında qunut tutmaq. Vitir namazında qunut tutmaq, dəyərli qardaşlarım, şəriətdəndir. Və vitir namazında qunut tutmaq Allah Rasulü Muhammed sallallahu aleyhi və səlləmin sünnəsində sabitdir. Peyğəmbər sallallahu aleyhi və səlləm hətta nəvəsi, Həsən radiyallahu anhu deyir ki, Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellem babam mənə vitir namazında qunut tutarkən dua öyrətdi və bu da onu göstərir ki, vitir namazında qunut tutmaq demək sünnədir və Allah Rasulü sallallahu aleyhi ve sellemin bu səhih hədisləri ilə sabitdir. Lakin, dəyərli qardaşlarım, bunu daima etmək sabit olmuyor. Daima hər vitir namazında qunut tutmaq Peyğəmbər sallallahu aleyhi və səlləmdən sabit olmamışdır. Hətta bəzi sahabələr Ramazandan qeyri vaxtlarda vitir namazında qunut tutmazmış. Vitir namazında qunut tutmazmış. Vitir namazında demək qunut tutmağın şəkli barəsində. Dəyərli qardaşlarım, insan vitir namazında qunut tutarkən əlini birləşdirir və üzü ilə bərabər, üzü ilə bərabər demək bu şəkildə tutur və sünnədə gələn qunutda oxunan duaları oxuyur, sonra duanı bitirir, demək əlin yanına salır, Allahu Əkbər deyir, səcdiyə gedir. Vitir namazında qunut tutmaq həm demək axırıncı rükətdə, rükudan qabaq da icazəlidir, həm də demək axırıncı rükətdə rükudan qalxdıqdan sonra da icazəlidir. Demək, Şeyx Muhammed ibn Salih Əl-Üseymin rahimahullah deyir ki, elm əhlindən rəvayət olunan ən çox hədislərə görə vitir namazında qunut tutmaq rükudan qalxdıqdan sonra olur. Rükudan qalxdıqdan sonra olur. İnsan məsələn vitir namazını qılır, axırıncı rükətidir, gedir qiyamdan sonra rükuya. Sonra rükudan qalxır. Bu ilm əhli yanında ən çox hədis gələn rəvayətdir. Rükudan qalxır və səcdəyə getməmişdən qabaq qunut tutur. Əlini birləşdirir, rükudan qalxdıqdan sonra əlini birləşdirir bu şəkildə. Qunut tutur, qunutda gələn duaları oxuyur. Sonra duanı bitirdikdən sonra Allahu Əkbər deyir, gedir səcdəyə. Və in kuntə qablə ruku'i fələ xaraç. Əgər insan vitirdə qunut duasını rükuya getməmişdən qabaq tutarsa, yəni qiyamdan sonra rükuya getməmişdən qabaq axırıncı rükətdə edərsə, eyb etməz. Və bilməyimizdə fayda var ki, dəyərli qardaşların vitir namazında qunut tutma ən axırıncı rükətdə olur. Ən axırıncı rükətdə olur. Dəyərli, əziz, möhtərəm qardaşlarım, demək, ən fəzilətli də olan budur ki, demək, daha doğrusu elm əhlindən soruşurlar ki, vitir namazında qunut duasını uzatmaq mı daha fəzilətli, yoxsa necə? Alimlər buyururlar ki, yaxşı olan vitir namazında qunut duasını nə qısa edib namazda tələsik qılmamaq, nə də uzun edib xuşunu qaçırmamaq. Qısa olan zaman insan namazda tez qılır,
Vitirde kunut uzun olan zaman ise artık insan yorulur ve huşu itir. En güzeli de en doğrusu da Peygamber sallallahu aleyhi ve sellemin sünnesinde gelen kunutta okunan dualar ile kifayet denilir. Bu en yakışısıdır. Necə ki Allah Resulü sallallahu aleyhi ve sellem öğretip meşhur duadır. Allahümme hdini fîmen hedeyt ve afini fîmen afeyt ve ahire kadar. Bu dua elhamdülillah sahih dua ve zikirler kitabında vardır. Hemsinin insan dua eyleyebilir. Allahümme gfir lil mu'minine vel mu'minat vel muslimine vel muslimat ve ellif beyne kulubihim ve eslih zâte beynihim dua eyleyebilir. Allah'ım Müslüman kişileri ve kadınları, mümin kişileri ve kadınları bağışla. Onların kalplerini birleştirir. Onların seflerini mühkem et. Onlara kömeklik et. Bu şekilde insan dua edebilir. Değerli mühterem kardeşlerim. Dediğimiz kimi demek kunut duası ne çok uzun olup insanları yormasın, bezdirmesin de ne çok kısa demek olmasın ve orta yolu izlemek lazımdır aziz kardeşlerim. Ve vitir namazında da kunut tutan zaman insan ellerini kaldırır. Ellerini bu şekilde kaldırır. Lakin dua olan vaxtı. Dua olan zaman elin kaldırır değerli mühterem kardeşlerim. Müellif buyurur ki demek vitir namazında kunuttan sonra eli üze çekmeyin hükmü. Bəzi insanlar görürsən ki, vitir namazında kunut tutduqdan sonra, duanı bitirdikdən sonra əlin üzə çəkir. Bu haqda Allah Resulü sallallahu aleyhi ve sellemdən, nə də onun səhabələrindən heç bir səhih hədis gəlməmişdir. İstər vitir namazında kunuttan sonra dua etdikdən sonra əli üzə çəkmək, istərsə də adi vaxtlarda dua etdikdən sonra əli üzə çəkməkdən sonra demək nəsə bir, əməl gəlməmişdir. Əli üzə sürtmək haqqında. Buyurur ki, müəllif, vitir namazını qılıb qurtardıqdan sonra hansı zikir edilir? Vitir namazını qılıb qurtardıqdan sonra, dəyərli qardaşlarım, bu dua oxunur. Subhanəl Məlikül Quddüs, Subhanəl Məlikül Quddüs, Subhanəl Məlikül Quddüs. Və üçüncünü deyən zaman, demək, insan səsini qaldırır. Üçüncü dəfə Subhanəl Məlikül Quddüs deyən zaman səsini qaldırır. Həmsinin sünnədə gəlib ki, insan vitir namazını demək oxuduqdan sonra Allahümme inni a'udhu bi ridake min saxatik və bi muafatike min uqubatik. Allahım, sənin qəzəbindən razılığına sığınam, sənin cəza verməyindən əff etməyinə sığınam. Allahümme inni a'udhu bike min ki, Allahım, mən səndən sənə sığınıram. La uhsi thana'an aleyke, ente kema athneyte ala nefsik. Sən özünü necə tərif etmişsənsə, mən də səni o şəkildə tərif edirəm. Buyurur ki, müəllif, insan demək qunut duası vitirdə qunut tutub dua eləyən zaman bu əməllərdən uzaq durmalıdır. Həm imama, həm də özü tək qulana. Birinci, duanı uzun etməmək. Duanı uzun etməmək. İkinci, dua eləyən zaman səsi yüksətməmək. Bəzi imamlar və yaxud da bəzi tək namaz qılanlar görürsən ki, dua eləyəndə vitir namazında qunutda səsi çox qaldırırlar. Lakin buna ehtiyac yoxdur. Eləcə də ağlayan zaman səsi qaldırmamaq. Ağlayan zaman səsi qaldırmamaq və insanların halı nəzərə almaq. Vitir namazında qunut tutarkən. Buyurur ki, müəllif, bir insan vitir namazın qıldıqdan sonra nafilə namaz qıla bilərmi? Əksər soruşulan suallardır. Vitir namazın qılıb yatmışam. Və yaxud da gecə oyandım, gecə namazımı qıldım, vitirimi qıldım. Ancaq hələ sübh azanına qədər var. Mən yenə nafilə namaz qıla bilərəm. Dəyərli qardaşlarım, insan qıla bilər nafilə namaz. Əgər məsələn vitir namazın qılıb yatıbsa və gecə qoyanıb, əlhəmdülillah, və gecə namazların qıla bilər. Gecə namazların qıla bilər. Eləcə də məsələn gecə namazların qılıb, vitir namazın qılıb, amma məsələn yenə namaz qılmaq istəyir nafilə namaz. İki rükət nafilə namaz niyyəti edib qıla bilər. Amma əl üstünə ən yaxşı olan budur ki, Allah Resulü sallallahu aleyhi ve sellemin nəsiyyəti. Gecə ən axırıncı namazınız vitir namazı olsun. Vitir namazı ilə gecə demək namazınızı tamamlayın. Dəyərli, möhtərəm qardaşlarım, vitir namazı haqqında Allah subhanahu ve teala'nın müvəffəqiyyəti ilə demək cəm eləyib
topladıklarımız bu kadar. Allah Teala öğrendiğimiz bu ilimle bize emel etmeyi müvaffak etsin, bizim için asanlaştırsın. Ne için de unutmuşuksa ve ne için de burada qeyd olunmayıp yaddan çıxıbsa, Allah Teala bizlere onu öğretsin, emel etmeyi bize müvaffak edip asanlaştırsın. En güzelin, en doğrusun Allah bilir. Subhaneke Allahümme ve bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruka ve etubu ileyk.